Salam, Bakı Avropa Liseyinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Səfiyarova Pərvin. Fonetika bildiyimiz kimi danışıq səslərindən bəhs edir. Danışıq səsləri özlüyündə iki yerə ayrılır, saitlər və samitlər. Saitlər ağız boşluğunda heç bir maniyə rast gəlmir və saitlər aşağıdakı xüsusiyyətlərə malikdir. Saitlər ağız boşluğunda musiqili səslərdir, heca yaradan səslərdir və ahəngdar səslərdir. Saitlərin tələffüzü zamanı özünə məxsus xüsusiyyətlər ortaya çıxır. Yəni, Azərbaycan dilinin orfeepiya qaydalarında saitlərin tələffüzü ilə bağlı məqamlar mövcuddur. 1. Ərəb-fars mənşəli sözlərdə A saiti ilk və orta hecalarda uzun tələffüz olunur. Məsələn, alim, sədaqət, dahiyanə, əfsanə. 2. Bəzi sözlərdə U saiti sözün ilk və orta hecalarında uzun tələffüz olunur. Məsələn, tusi, musiqi, rütubət və s. Qayda 3. İ saiti bəzi ərəb mənşəli sözlərdə ilk və orta hecalarda uzun tələffüz olunur. Sima, qəribə, həqiqət və s. 4. Ərəb-fars mənşəli bəzi sözlərdə S saiti əsasən sözün ilk hecasında uzun tələffüz olunur. Məsələn, etibar, etiraz, etiraf, memar və s. 5. Qayda. S saiti bəzi alınma sözlərdə sözün ilk hecasında uzun tələffüz olunur. Əla, mədən, bəzi və s. 6. Qayda. Öz saiti bir qrup sözlərdə sözün ilk hecasında uzun tələffüz olunur. Şöbə, mötərizə, möcüzə və s. Lakin, öz saiti bir qisim sözlərdə səs sümü hesabına uzun tələffüz edilir. Bu vaxt sözlərdə səslərin sayı hərflərin sayından bir vahid az olur. Məsələn, tövbə sözü tövbə, tövlə sözü tölə, cövhər sözü cöhər, gövhər sözü göhər şəklində tələffüz edilir. Dilimizdə o saiti bir qrup sözlərdə səs düşümü hesabına uzun tələffüz edilir. Məsələn, novruz, noruz, qovurma, qovurma, çovğun, çoğğun və s. Qeyd edək ki, ovu, övü hərf birləşmələrində bəzən o və ö saitləri uzun tələffüz edilmir. Məsələn, dövran, zövq, şövq və s. sözlərdə bu hadisə baş vermir. Azərbaycan dilində ı və ü saitləri istisna olmaqla bütün saitlər uzun tələffüz olunur. Qoşa saitli sözlərin tələffüzü ilə bağlı bəzən səs düşümü, bəzən isə səs artımı hadisəsi baş verir və incinsli qoşa saitli sözlərin tələffüzündə saitlərdən biri düşür, digər isə uzun tələffüz olunur. Məsələn, təbii, i saiti burada uzun tələffüz olunur. Mətbə, burada ə saiti uzun tələffüz olunur. Lakin dilimizdə qoşa o, o saitlərinin tələffüzü zamanı o-lardan biri düşür, digər o isə a kimi tələffüz olunur. Məsələn, kooperasiya sözü kooperasiya şəklində, kooperativ sözü kooperativ şəklində tələffüz edilir. Digər bir qaydaya əsasən isə qoşa saitli sözlərin tərkibində ü, a, ü, ə və ə, a saitləri hərf birləşmələri olarsa, o zaman onlardan biri düşür, digəri isə uzun tələffüz olunur. Yəni, səadət sözündə sadət, müəllim sözündə məllim, müalicə sözündə isə müalicə kimi tələffüz olunur. İ, ə, i, o, e, a, i, a hərf birləşmələrinin işləndiyi alınma sözlərdə bəzən i-a, bəzən isə ya şəklində tələffüz edilir. Poema sözü payema, teatr sözü teatr, aerodrom sözü aerodrom şəklində tələffüz edilir. Tərkibində a-i, ə-i hərf birləşmələri olan ərəb-fars mənşəli sözlərdə isə y-samit əlavə olunur. Səidə sözü səidə, faciə sözü faciə, İbtidai sözü ibtidai, şair sözü isə şair şəklində tələffüz edilir.
Azərbaycan dilində uzun tələffüz olunan səslər sözün həm ilk, həm də orta hecasında ola bilər. İlk hecasına, məsələn, alim və yaxud da azad sözlərini nümunə kimi göstərmək olar və sədaqət, rütubət, həqiqət sözlərində isə sözün uzun hecası ikinci hecadadır. Azərbaycan dilinin orfeopiya qaydalarına əsasən uzun tələffüz olunan heca və vurğulu heca bir yerdə ola bilməz. Lakin dilimizdə 4 söz mövcuddur ki, bu 4 söz ümumi qaydadan kənara çıxır. Onlar bəzi, bəzən, yəni və sonra sözüdür ki, bu sözlərdə uzun heca və vurğulu heca üst-üstə düşür. Azərbaycan dilində uzun tələffüz olunan söz demək olar ki, yoxdur. Bu qaydadan kənara çıxan sözlər doğğa və ovuşdurmaq sözüdür və bununla da dərsimizi yekunlaşdırırıq. Diqqətinizə görə çox sağ olun.